Dün Moskvada KMTT-nin parlament assambleyasının zirvəsi keçirilir və Ermənistan növbəti dəfə bu samiti boykot etdi, yəni iştirak etmir. Amma bugünlər Putin'in yeni il öncəsi bir növdə SSR-nin bərpasını xatırladan bir zirvəsi olacaq. Artıq ənənə halını alıb və oraya Paşinyan və Əliyevin də dəvətli olduğunu təxmin etmək olar. Əvvəla bu tədbir haqqında sizdən gözləntiləriniz və ikinci sualımın ikinci hissəsi Putin son mətbuat konfransından bağlıdır. 4 saat 4 dəqiqə tam əvvəldən axıracan canlı tərcümə olunmadan olduğu kimi Astv və İctimai TV bu mətbuat konfransını yayımladı. Sizcə üzdə hansı bir ölkənin, yəni işğalçı bir ölkənin liderinin öz xalqına etdiyi müraciət nəyə görə Azərbaycanda, həm də Astv və İctimai TV tərəfindən yayımlanmalıdır? Azərbaycan, Əli bəy, sizcə yeni reallığa hazırlanır mı? Sevinç Hanım, Putin'in mətbuat konferansının 4 saat ərzində ASTV-də, İctimai Televiziyada canlı verilməsi bir abırçılıq. Ben qurultaydakı çıxışımda da bunu vurguladım. Bu birbaşa Azərbaycanın dövlət müstəqilliyinə təhdiddir. Bu Azərbaycan hakimiyyətinin, Əliyevlər hakimiyyətinin öz kürsü maraqlarına görə Azərbaycan istiqlalından da vaz keçməyə hazır olduğunu göstərir. Biz gərək unutmayaq. Hansımız unutsaq bir-birimizin yadına salaq ki, vaxtilə Lukashenko nə demişdi İlham Əliyevlə bağlı? Mütləq mənada bizim adamdır. Və biz o təhlükəni görürük artıq ki, bu gün nə demək Putin biraz dirçəlib, demək Ukraynaya dəstək müvəqqəti olaraq zəifləyib. Mən inanıram ki, bu müvəqqətidir. Amma hətta la tutaq ki, müvəqqəti olmasın. Bəs siyasi qüvvənin, xüsusilə MDB məkanında olan ölkənin prinsipləri olmalıdır. Necə işğalçıya kömək eləmək olar? Necə işğalçının gedib Zonikinin altına girmək olar, onun peyki olmaq olar. Azərbaycan bu imperiyadan nələr çəkib? Heç kimin haqqı yoxdur ki, Azərbaycan yenidən o imperiya boyunduruğuna aparsın. Amma ASTV-nin, İctimai Televiziyanın Putin'in çıxışını canlı tərcüməsi, təqdim eləməsi onu göstərir ki, Azərbaycanın hakim elitası hər hansı bir uyğun şərait yaranarsa yenidən o Rusiya imperiyasının boyunduruğuna girməyə hazırdırlar. Tək ki, canişinlik bunlara qalsın. Çox təəssüf. Amma bunu xalq olaraq bizim hamımız bilməliyik, fərqində olmalıyıq. Nə qədər böyük bir təhlükənin qarşısında olduğumuzu biz bilməliyik. Əlbəttə ki, bizim üçün çox neqativ bir perspektif hazırlanır. Bu qətiyyən təsadüfü deyil. Son vaxtlar repressiyaların belə güclənməsi, İlham Əliyevin çox açıq bəyanatlar verməsi ki, biz Mərkəzi Asiya ilə eyni siyasi, iqtisadi, geopolitik məkanıq. Avropa Birliyinə biz inteqrasiya olunmaq istəmirik. Bunlar çox ciddi bəyanatlardır. Və xüsusilə də, bəli, düzgün vurguluyorsunuz, Paşinyanın, Ermənistanın hazırki hökumətinin Rusiyadan uzaqlaşması, Avropaya inteqrasiyası fonunda biz sanki, bilirsiniz necə təsəvvür yaranır, sanki Ermənistanın o boşaltdığı yeri bizim hökumət doldurmağa çalışır. Nə qədər uğursuz bir siyasətdir. Biz uzun illər, indi axtarıb tapanlar olsa, İlham Əliyevin öz çıxışları da vardı ki, Ermənistan müstəqil deyil, Qarabağa görə öz müstəqilliyindən vaz keçib, Rusiyanın burada forpostudur. Baxın, indi deməli Ermənistana vaxtilə deyilən epitetlər başlayır bizə qarşı tətbiq olunmağa. Biz artıq onlara başlamışıq daha uyğun olmağa. Ermənistan Avropa seçmədir, artıq Avropa Birliyi ilə inteqrasiyanı dərinləşdirir, ilkin addımlar atılıb, yaxın müddətdə daha ciddi addımlar atılacaq. Sadəcə Ermənistanı Rusiyanın fəsadlarından qorumaqdan ötürü o prosesi tədricə aparırlar. Amma Rusiyanın başı qarışdıqca, Rusiyadakı qüvvələr zəiflədikcə Ermənistanın Avropa inteqrasiyası da güclənəcək. Biz də xalq olaraq fərqində olmalıyıq. Mən biraz əvvəl sualların birinə cavab verən zaman Güam haqqında danışdım, bizim Avropa inteqrasiya seçimimiz haqqında danışdım. Yəni o zaman bu təkcə bizim seçim deyildi. O zaman hətta hökumət də deyirdi ki, guya o Avroatlantik inteqrasiyadan yanadır. Görün indi bunlar necə bir U dönüşü eləyiblər. Görürsünüz mü? Öz hakimiyyətlərini saxlamaqdan ötürü indi vaxtı ilə lağ elədikləri Sarkisyan Köçəryan hökumətinin Cənubi Qafqazda həyata keçirdiyi Rusiyanın forpostu olmaq siyasətini Azərbaycan hakimiyyəti artıq onu miras alıb Ermənistandan. İndi Ermənistan ondan
belə deyək, nimdaş kürd kimi imtina eləyib, Azərbaycan hakimiyyəti də böyük bir imkan qazanmış kimi indi Rusiyanın himayəsinə sığınır. Çox Azərbaycan üçün təhlükəli bir siyasətdir. Azərbaycana yaxşı heç nə vəd eləməyən siyasətdir. Və təsadüfü deyil ki, mən bunu ölkənin daxilindəki repressiyalarla əlaqələndirdim. Bu aforizmi artıq hər kəs qəbul edir ki, xarici siyasət daxili siyasətin davamıdır. Daxili siyasətdə bu qədər repressiv olacaqsansa, əgər balaca bir ölkədə 250 nəfərdən artıq siyasi məhbus olacaqsa, əlbəttə ki, sən Avroatlantik inteqrasiyadan danışa bilmərsən və Rusiyanın yanında yer alacaqsan. Buna görə də biz xalq olaraq fərqində olmalıyıq. Biz belə müəyyən bir illüziyalardan, özümüz bir-birimizə irad tutmaq kimi məsələlərdən biraz uzaqlaşıb çalışmalıyıq ki, ölkənin bütövlükdə, fəzasında, başımızın üzərində o dolaşan kabusun ölkəni xilas eləməklə bağlı ciddi düşünək. Başa düşməliyik ki, bu günləri təkcə gündəm, təkcə faciə o deyil ki, günahsız insanlar həbs olunur. Bu özü də böyük bir dərddir. Amma tək bu deyil. Bütövlükdə ölkənin perspektivləri baltalanır. Ölkə üçün Avroatlantik seçim, demokratiya, cümhuriyyət dəyərləri və prinsipləri, onlar hamısı baltalanır. Ölkəni gerçəkdən də bir Orta Asiya Respublikasına çevirməyə cəhdlər var. Biz bunun hamımız fərqində olmalıyıq və onu durdurmaqdan ötürü əlimizdən gələni eləməliyik.